Salam əziz uşaqlar, bugün biz sizlərlə idman hərəkətləri eləyəcəyik. Gəlin birlikdə isinmə hərəkətlərindən başlayaq. Tənəffüs hərəkətləri ilə davam edirik. Oynaqların hərəkətləri ilə isimimizə davam edirik. Isınmə hərəkətlərimiz yekunlaşdı. Gəlin birlikdə xüsusi məşq hərəkətlərinə keçid alaq. Xüsusi hərəkətlərimizə başlayırıq. 4 hərəkət olacaq. İlk 2 hərəkət ayaq əzələləri üçün olacaq. Gəlin başlayaq. İndi isə digər hərəkətlərə başlayırıq. İndi başlayacağımız ilk iki hərəkət qarın əzələsi üçün, yəni yan qarın əzələsi və üst bədən əzələsi üçün olacaq. Gəlin başlayaq.
bərpa edici hərəkətləri və dartılmalarla davam edək. Məşğələrimiz yekunlaşdı. Bizi izlədiyiniz üçün təşəkkürlər.